Konferansı verilişi bu həftədə öz işinə başlayıb. Bir-birindən gərgin turlar, maraqlı müzakirələr hələ qabaqdadır. Ancaq bundan əvvəlsə qeyd etmək istəyirəm ki, bizim verilişə qatılanlar attestat əldə etməklə yanaşı həm də xaricdə ödənişsiz təhsil alma imkanı qazanacaqlar. Verilişimizin qalibinə baş sponsorumuz olan Şimali Kipr Türk Cümhuriyyətinin paytaxtı Lefkoşada yerləşən Yakıdoğu Universiteti 5 illik təhsil paketini hədiyə olaraq təqdim edir. Qeyd etmək istəyirəm ki, Yakıdoğu Universitetində 55 fərqli ölkədən 18 min tələbə təhsil alır. Təhsil ingilis və türk dillərindədir. Baş sponsorumuz Beko'dan xanımlarımızı sevindirəcək təklif. Özünü təmizləmə texnologiyalı Beko sobaları 120 dəqiqə 500 dərəcədə qızaraq yağ ləkələrini toz halına salır. Həmçinin uşaq kilidi funksiyası bişirmə zamanı uşaqların qapını açmasını və proqramın dəyişdirilməsini qarşısına alaraq təhlükəsizliyi təmin edir. Beko pirolitik sobalarını Saliton mağazalar şəbəkəsindən əldə edə bilərsiniz. Telefon 180. İntellekta tərkibindəki təbii komponentlər hesabına zihni və fiziki yorğunluq, diqqətsizlik, yaddaş zəifliyi və stres əlamətlərini aradan qaldırır. Enerji ehtiyatı yaratmaqla intellekt orqanizmin gümrah və sağlam qalmasını təmin edir və ən əsası intellektual qabiliyyəti gücləndirir. İntellekta Amerika istehsalı olan 100% təbii preparatdır. Beləliklə, ilk iştirakçımız Babayev Həmid, Biləsivar rayonu, Mübariz İbrahimov adına məktəb liseyi. 4-cü qrup hazırlaşıram, ələvə məşğuliyyətim bədii əsər oxumaqdır. Əsmər Məmmədzadə, Sumqayıt şəhər, 30 saylı orta məktəb. 2-ci ixtisas qrupuna hazırlaşıram, məqsədim hüquqşünas olub qanunların keçində dayanmaqdır. Elnurə Ağayeva, Bakı şəhər, 211 saylı orta məktəb. 2-ci qrupa hazırlaşıram, boşbaqdan mütaliyyəni və musiqi dinləməyi sevirəm. Sonar Rızaqulzadə, Bakı şəhər, 290 saylı orta məktəb. Tərcüməçi olmaq arzusundayam, boşbaqdan da musiqi alətini tədirəm, yaxud rəsmi tədirəm. Vasif Panayizadə, 318 saylı orta məktəb. 4-cü qrupa hazırlaşıram, gələcək həkim olmaq istəyirəm. Nicat Ağayev, 143 saylı orta məktəb. 1-ci qrupa hazırlaşıram, neft mühəndisi olmaq istəyirəm, əlavə vaxtlarımda da idmanla məşğul oluram. Aytac Deynalova, 217 saylı orta məktəb. 2-ci iqtisad qrupu üzrə hazırlaşıram, iqtisadçı olmaq istəyirəm, boş vaxtlarımda intellektual verilişlərə izləməyi sevirəm. İlkin Heydərov, 93 saylı orta məktəb. 3-cü iqtisad qrupu üzrə hazırlaşıram. Arzum bu veriliş vasitəsilə xaricdə təhsil almaqdır. Boş vaxtlarımda da futbolla maraqlanıram. Fəridə Atayeva, 166 saylı orta məktəb. 3-cü ixtisas qrupu üzrə hazırlaşıram. Boş vaxtlarımda intellektual verilişlərə baxmağı xoşlayıram. Orxan Kərimov, 93 saylı orta məktəb. Dəqiq fənləri daha çox xoşlayıram. Arzum və istəyim yüksək balla ali məktəbə qəbul olmaqdan valideynlərimə bu sevinci bəxş etməkdir. Fidan Piriyeva, 258 saylı orta məktəb. Bura qatıldığıma çox şadam. İnanıram ki, rəqiblərimlə baş-başa gələ bilərəm və özümə güvənirəm. İnşallah həyəcan olmaz və yaxşı nəticə göstərə bilərəm. Verilişə qatılmaqsa çox sadədir. Belə ki, siz 3w.nstv.ws saytına daxil olursunuz, o dağıl dəliyaxsız bölməsindən qeydiyyatdan keçirsiniz, özünüz barədə ətraflı məlumat yazırsınız və bundan əlavə isə gedirsiniz məktəbə, orada öz direktorunuzdan xahiş edirsiniz ki, 5-ci sinifdən 10-cu sinifə qədər olan bütün qiymətlər arayış şəkildə sizə verilsin. Əlbəttə ki, orada direktorun möhürü də olmalıdır. Bundan sonra isə biz öz verilişimizə sizi sevə-sevə gülər üzlən qarşılayacaq. Elə bugünkü iştirakçıları da mən ürək dolusu salamlayıram, ümidvaram ki, bugünkü oyunumuz sizin üçün maraqlı olacaq və ən əsası odur ki, özünə və biliyinə güvənən sonda qalib olacaq. Necəsiz? Yaxşı. Hazırsınız bugünkü oyuna? Evet. Beləliklə, istərdim sizə birinci turun qaydalarını izah edin. Belə ki, birinci turumuzda 10 sual olacaq və hər sualın 4 cavab variantı var və siz yalnız bir cavabı seçməlisiniz. Və hər birinizə uğurlar arzulayıram. İlk sualımız belədir. Milli ictimai maraqlar daha çox hansı üslubda öz əksini tapır? Bu, prezistik, elmi, bədii, yoxsa rəsmi işgüzar? Vaxt gedir. Beləliklə, düzgün cavab variantı A variantıydı. Kim A variantını seçmişsə də qeyd edim ki, bu suala 9 nəfər düzgün cavabı vermişdi. Hər birinizi təbrik edirəm. Keçək ikinci suala və qeyd etməliyəm ki, üçüncü sualdan sonra sizin nəticələriniz açıqlanacaq. Beləliklə, ikinci sual belədir. Sin kimyəvi elementinin işarəsi bunlardan hansıdır? Z-N, S-İ, S-E, yoxsa S-C. Vaxt gedir. İkinci suala hamınız düzgün cavab vermişsiniz. Təbrik edirəm sizi.
Düzgün cevap variantı A variantı idi. Tinkin işarəsi Z, N hərfi ilə işarə olunur. Keçək növbəti, yəni üçüncü suala və qeyd etməliyəm ki, üçüncü sualdan sonra hər birinizin ayrı-aralıqda nəticələri elan olunacaq. Beyin açıqlığı arzulayıram. Üçüncü sualımız belədir. 1918-ci ilin avqustunda Düyü qiyamı hansı ölkədə baş verib? Hindistan, Çin, Türkiyə yoxsa Yaponiya? Bax, gedir. Sizi təriflərdim, hamınıza gözləyidim. Və belə nəticəyə gəlirəm ki, hardasa tarixi əllə eləyə bilirsiniz. Çünki qeyd etməliyəm ki, bu suala yalnız bir nəfər Fidan düzgün cavab verib. Çünki düzgün cavab variantı D variantı idi, Yaponiya. Mən Fidan səni təbrik eləyirəm və istərdim 3 sualdan sonra hər birinizin nəticələrini açıqlayım. Beləliklə, Orxan, Fidan, Fəridə, Nicat, Vasif, İlkin, Aytac, Həmid, Elnurə və Əsmər. Siz hər biriniz 3 sualdan sonra 2 bal toplamışsınız. Yalnız sona zəifdir. Çünki 3 sualdan sonra 1 bal var. Ancaq ümidini itirmə, hələ qarşıda 7 sualımız var. Ola bilər ki, hamısından düzgün cavab verərsən və yerdə qalanları keçərsən. Vaxt itirmədən keçək növbəti suala. Növbəti sualımız isə belədir. Bu bitkilərdən dünya bazarında ən qiymətlisi hansıdır? Qızılgül, Zəfəran, Yasəmən, yoxsa Jənşin? Vaxt gedir. Vaxt bitdi. Belə ki, bu suala Elnurə və Sonadan başqa yerdə qalanlarınız hamınız düzgün cavab vermişsiniz. Belə ki, düzgün cavab variantı B variantı idi Zəfəran. Keçək növbəti sualımıza, növbəti sualımız isə belədir. Böyük Belt və Hudson boğazları hansı okeana aiddir? Sakit, Hind, Şimal Buzlu, yoxsa Atlantik? Vaxt gedir. Bu sualın düzgün cavab variantı isə D variantı idi. Atlantik okeanı idi. Təbrik edirəm hər birinizi. Keçək vaxt itirmədən növbəti suala. Növbəti sualımız isə Məhəmməd Füzulinin 7 cam əsərinin ikinci adı nədir? Şikayətnamə, Saqinamə, Nişançı Paşa, yoxsa Bəngübadə? Vaxt getdi. Cavab variantı B variantı idi Saqinamə. Mənim əziz ağıl dəryalarım, istərdim 6 sualdan sonra hər birinizin nəticələri açıqlansın. Nəticələrinizə gəlincə isə Əsmər və İlkin, sizin hər birinizi təbrik edirəm, çünki siz 5 bal toplamışsınız. Həmid, Aytac, Vasif, Nicat, Fəridə, Fidan, siz hər biriniz 4 bal, Sona, Orxan, hər biriniz 3 bal, Elnurə isə çox təəssüf ki, 6 sualdan sonra hələ ki, 2 balınız var. Keçək növbəti suala, növbəti sualımız isə belədir. Azərbaycan Xalq Cümhuriyyəti dövründə 5-ci hökumət kabinetinin yaranması və istefası kimin adı ilə bağlıdır? Məhəmməd Əmir Rəsulzadə, Fətəlixan Xoyski, Nəsib bəy Yusif bəyli, yoxsa Nəriman Nərimanov? Vaxt gedir. Vaxt bitdi. Bu sualın düzgün cavab variantı isə C variantı idi. Nəsib bəy, Yusif bəyli. Kim düzgün cavab seçmişdirsə, hər birinizi təbrik edirəm. Vaxt itirmədən keçək növbəti suala. Növbəti sualımız isə belədir. Fizikada elektromagnit sahəsinin qanunlarını öyrənən bölmə necə adlanır? Elektromagnitika, elektrodinamika, elektromaksvel, yoxsa elektrolarens? Vaxt gedir. Variantı isə
B variantıydı elektrodinamikdan. Keçək növbəti suala. Növbəti sualımız səhv elədi. İngilis dilindən download necə tərcümə edilir? Yükləmək, itirmək, aşağı salmaq, yoxsa bezdirmək? Bax gedir. Bax bitdi. Vasif və Fəridə, sizin hər birinizi təbrik eləmirəm, çünki siz düzgün cavab variantını seçmədiniz. Çünki düzgün cavab variantı A variantıydı, yükləmək. Uşaqlar, bir neçə saniyədən sonra eşidəcəyiniz musiqi əsərinin istərdim müəllifini qeyd edəsiniz. Ancaq bundan əvvəl səslərinin variantları sizə qeyd edim. Variantlarımız isə belədir. Fikrət Əmirov, Üzeyir Hacıbəyov, Qara Qarayev yoxsa Arif Məlikov. Musiqimiz gəlsin, daha sonra isə cavab variantlarınızı seçəcəksiniz. Cavablarınızı seçin. Cavabların. Musiqi o qədər gözəldir ki, mən heç qıyıb o musiqini kəsmək belə istəmirəm. Düzgün cavab variantı isə variantıydı. Üzeyir Hacıbəyov idi. Araz Barı. Kim ki B variantını seçmişdirsə, təbrik edirəm. Və arzulardım ki, həmişə milli, mənəvi və tarixi köklərimizə əsaslanasınız. Həmişə onlara dayaq olasınız və gələcək nəsillərə örnək kimi aparasınız özünüzlə birlikdə. Beləliklə, əziz uşaqlar, birinci turumuza yekun vurduq. Yəqin ki, hər biriniz maraqlanırsınız ki, kim keçir, kim qalıb. Nəticələrinizə gələcəksin. Fidan və Nicat, sizin hər birinizi təbrik edirəm. Siz bu turun qalibisiniz və hər biriniz 8 bal toplamışsınız. Sizə uğurlar, siz artıq ikinci turdasınız. Yerdə qalanlar. Həmçinin Həmid, Əsmər, sizi də təbrik edirəm. Siz də 8 bal toplamışsınız və ikinci turdasınız. Aytac, 7 balla toplamışsınız və ikinci turdasınız. Fəridə, İlkin və Sona, hər biriniz 6 bal toplamışsınız və yalnız əlavə suala cavab verməklə üçünüzdən bir nəfər ikinci tura keçə biləcək. Elnurə, Vasif və Orxan, siz hələniz 5 bal toplamışsınız və çox təəssüflə deyirəm ki, və çox təəssüflə. Təəssüflə demirəm, ümumiyyətlə. Gedin dərslərinizi oxuyun, yaxşı oxuyun gəlin. Yenidən gözləyəcəm hər birinizi. Özünüzü sübuta yetirmək üçün gəlin bura və ikinci yox, üçüncü tura, hətta yarım finala keçin. Hər birinizi uğurlar. Yerdə qalanlar, ikinci turda görüşərik. Fəridə, Sona və İlkin. Siz əlavə suala cavab verməlisiniz, ancaq bundan əvvəl bir daha qeyd etməliyəm ki, sizdən yalnız bir nəfər ikinci tura keçmək imkanı qazanacaq. Əlavə sual səslənir, sual isə belədir. Kivi meyvəsi hansı vitaminlə zəngindir? A, B, C, yoxsa D? Vaxt gedir. Vaxt bitdi. Düzgün cavab variantı isə C variantı idi. Fəridə, ən azı
Məntiqlə tapmaq olardı bunu. Sitrus meyvəsidir. Yəni, sitrus meyvələrində ən çox C vitamini olur. Ancaq özünü sıxma, dərslərini daha yaxşı oxu, biologiyanı daha yaxşı oxu. Mən səni yenidən gözləyəcəm, oldu mu? Sona və ilkin, sizin aranızda mübarizə gedir və sizdən yalnız biri qalib gəlməlidir. Sual isə belədir. Amerika Birləşmiş Ştatları Prezidenti Carterin adı nədir? Mark, John, Jimmy yoxsa Brad? Vaxt gedir. Vaxt bitdi. Üzgün cavab variantı. C variantı idi. Jimmy Carter. Sona, çox təəssüf. Keçə bilmədin oyuna. Ancaq növbəti oyunlarımızda mən səni gözləyirəm. Daha yaxşı oxu gəl. Ən yeni tarix, 11-ci sinif ən yeni tarix. Amerika Birləşmiş Ştatları dövrünü daha yenidən təkrarla. Sonra gəl. Oldu mu? Uğurlar sənə. İlkin, səninlə ikinci turda görüşərik. Beləliklə, ikinci tura keçənlərini siyahısına açıqlamaq istəyirəm. Fidan, Nicad, Həmid, Əsmər, Aytac və İlkin. Mən isə sizdən qısa bir araya ayrılıram. Aynı sinifimdə reklamlardır. Dəriyyəsi verilişinin artıq ikinci turuna start vermişik və mənimlə bərabər artıq 6 nəfər iştirakçı qalıb studiyada. Mən sizin hər birinizi bir daha salamlayıram. Sizə ikinci turda uğurlar arzulayıram. Vaxt itirmədən birinci turun qalibi Fidanla söhbətini başlamaq istəyirəm. Fidan, salam. Salam. Necə sən? Yaxşı. Maraqları nə idi, Fidan? Maraqlarım dəqiq və təbiət elmlərini. Əlimlərin razıdır səndən? Bütün müəllimlərim, məktəb müəllimlərini nəzərə tutursunuz. Əlbəttə ki. Bəli, hər ikisi, hər məktəb həm də məşğələ, hamısı razı. 8 mart müəllimlər günündə yaxşı hədiyələr gedir ona görə. Məktəbə çox getmirəm gedəndə amma. Bəs necə qiymətlər yazırlar sənə? Gedəndə cavab verirəm də. Bəs direktor heç nə demir, obyalım, sən haradasan? Deyir, niyə demir? Bəs sənə deyirsən? Direktor özü bilir ki, məşğələ var da. Bəs qovmaq təhlükəsi yoxdur səni? Yox. Nə mən belə özündən əminsən? Axı, qanunvericiliyin əsasən, dərsə getməyən uşaq 30 qayıbdan artıq varsa, həmin şagird məktəbdən xaric olunur. Məgər sizin direktor bundan bir xəbərdir? Qanunlar pozulmaq üçün yazılıb. Yəni, eləyim. Yaxşı, Fidan, görürəm, belə dəcəl işlərdə yaman özünə əminsən, ancaq təhsilə, biliyə gələndə özündən şübhə ilə yanaşırsan özünə. Hazırsan oyna. Fidan, bir dəqiqə vaxt getdi. Kitab-ı Dədə Qorqud Dastanının bir nüsxəsi Almaniyanın hansı şəhərinə eyni adlı müzeyində saxlanılır? Pas. Dresden. Kimiyadakı hansı elementdir? Kali. Düzdür. 1410-1468-ci illərdə Azərbaycanda hansı dövlət mövcud olmuşdu? Albaniya. Qaraqoyunlu mədənin selihli qişasının iltihabı necə adlanır? Düzdür. İngilis dilində shopping necə tərcümə edilir? Babarlıq. Düzdür. İşıq enerjisini elektrik enerjisinə çevirən qurğular necə adlanır? Reastat. Fotoelementlər. Kaş vətəni qoruyaq cümləsində fiil hansı şəklin xüsusiyyətini daşıyır? Pas. Arzu şəklinin Cənubi Amerikada subtropik çöllər necə adlanır? Pas. Pampa. Möminə Xatun türbəsinin memarı kimdir? Pas. Memar Əcəmi, dəyişən cəriyanı düzləndirmək üçün işlənilən yarım keçirici cihaz necə adlanır? Diod, Tac Mahal tarixi abidəsi hansı ölkənin ərazisindədir? Hindistan, Azərbaycanda yetişdirilən Samsun, Trabzon hansı bitki növləridir? Tütün. Fidan, bir dəqiqə ərzində sənə 12 sual verildi və sən yalnız onun üçünə düzgün cavab verdin. Elə dərslərə getdiyin kimi də suallara cavab verdin. Mənə çox maraqlıdır, verilişdən sonra gələn həftə. Sizin direktorunuz, yəni 258 sayılı orta məktəbin direktoru Sədaqət xanım öz şagirdi, yəni məktəbin şagirdi Fidana nə deyəcək? Dərslərə gəlmədiyinə görə qayıb yazacaq, yoxsa başını sığallayacaq, deyəcək ki, oxutmuram, əl çəkin, eyləməyin, dəngəsər. Necə deyəcək Fidan? Mən də bilmirəm və salamlarımı göndərim 258 sayılı orta məktəb.
Vaxt itirmədən keçirəm növbəti iştirakçımıza. Növbəti iştirakçımız da Nicatdır. Salam, Nicat. Salam. Necəsən? Yaxşı. Finalın cavab verməyə sənin necədir? Səhv eləyir. Nicat, maraqların nəyədir? Məsələn, dərsdən əlavə idmanla maraqlanıram. Hansı növbündən? Cudo, samba. Neçə ildir məşğulsan? 8 ildir. Yer tutmuşsan? Ha, Respublika birincilərim var. İdmanla dərsi necə çatdırırsan? Yox, hələ ki 11 olduğuma görə idmanı dayandırmışam. Aha. Yəni, inşallah qismət olsa, institutdan sonra davam etdirəcəm. Hazırsan oyna. Bəli. Nicat, bir dəqiqə vaxt getdi. Yerimə qaçma kimi reaksiyaları hansı beyin tənzim edir? Pas. Ara beyin, ingilis dilinə possible necə tərcümə edilir? Pas. Deli sifət, kimyada x hansı elementdir? Xenon. Düzdür, məçul növ feyllər əsasən hansı feyllərdən düzəlir? Məlum növ. Təsirli feyllərdən, Süleyman Rüstəm öz şeirində hansı şəhərin üstündə baxdıqca gözü doymurdu? Pas. Təbrizin 1421-ci ilin Alaşkert döyüşündə Teymurilər hansı dövləti məğlub etdi? Pas. Qaraqoyunlu Qafqazda ən çox günəş radiasiyası alan ölkə hansıdır? Azərbaycan. Düzdür, qan, limfa, qığırdaq, sümük, pi toxumaları hansı toxumaları qrupunu daxildir? Pas. Birləşdirici dünyanın ikinci böyük qitəsi hansıdır? Pas. Amerika, ili yağıntının mümkün buxarlanmaya nisbəti necə adlanır? Buxarlanma əmsalı. Xeyr, rütubətlənmə əmsalı. Mikail Müşfiqin mətbuatda çap olunan ilk şeiri hansıdır? Pas. Bir gün. Bir dəqiqə ərzində sənə 11 sual verildi və sən yalnız ikisinə düzgün cavab verə bildin. Nə deyim mən sənə, Nicat? Həyəcanım. Bütün fənlərdən almışsan 4-5. Əksəriyyət 4-dür. Bəs bu qiymətlər sənə necə verilir? Tək səndə problem deyil, bütün uşaqlarda da elə. Hamı kim ki 4 gəlir, kim ki 5-lə gəlir, gəlir burada 2 dənə, 3 dənə suala cavab verir. Vaxt itirmədən keçirəm növbəti iştirakçımıza. Əmid, necəsən? Sağ olun, yaxşı. İşlər necə gedir? Normal. Uşaqların belə cavab verməsi sənə necə təsir eləyir? Keçmək şansımı qaldırır. Özünə əminsən yəni? Bəli. Neçə suala cavab verə bilərsən? 5, 8 belə, az gözləmirəm. Yaxşı. Maraqları nəyədir sənin, Həmid? Dərsdən kənar əsasən bədii əsər oxumaqla məşğul oluram. Hansı əsərlər daha çox oxuyursa? Əsasən xarici ədəbiyyata üstünlük verirəm, amma öz ədəbiyyatımdan da maraqlanıram. Başqa maraq o qədər də vaxt qalmır. İnternetdə bəzən məlumat toplamaqla məşğul oluram. Həddən özüm də nələrsə cızma qara eləyirəm. Jurnalist olmaq istəmirsən? Xeyr, qətiyyən. Niyə? Uşaqlıq arzumda həmişə bütün dünyada adı seçiləcək bir həkim olmaq istəyirəm. Hazırsan oyna. Bəli. Həmid, bir dəqiqə vaxt. Getdi. Hansı poemanın birinci hissəsi şərəfnamə adlanır? Düzdür. İngilis dilindən movie necə tərcümə olunur? Pas. Kino. 1467-ci ildə qoyunlarla qaraqoyunlar arasında baş vermiş hansı döyüşdə Cahanşah öldürüldü? Pas. Muş. Sənayədə su qazı əsasında alınan doymuş hidrogenlər qarışığı necə adlanır? Pas. Benzin sintin. Dünyanın ən böyük limanı hansı ölkədə yerləşir? London. Hollandiyada. SSR-də yenidən qurma siyasətinin müəllifi kimdir? Qarbaçov. Düzdür. Daxili sekresiya vəzirlərinin hazırladıqları bioloji fəal maddələr nə deyilir? Hormon. Düzdür. Şeyh Səfi xalçası dünyanın hansı müzeyində saxlanılır? Lur. Victoria və Albert. Volt nəyin ölçü vahididir? Düzdür. Eşqdir mehrabuca göllərin sözlərinin nizami hansı? Xosrov və şirin sitrus meyvələrinin tərkibində hansı vitamin daha çox olur? Düzdür. Bütün tərəfləri bərabər olan iş bucaq necədir? Düzdür. Girdman dövlətindən görkəmli xadimi kim olur? Cavanşir. Düzdür. Azərbaycanın hansı şəhərini kimyasiyalar şəhər adlandırırlar? Düzdür. Həmin, səni təbrik eləyirəm. Axır ki, məni bu turda üzümü güldürən oldu. Çünki sən söz verdin kimi, əsl kişi sözü kimi üstündə durdun. Bir dəqiqə ərzində 8 suala düzgün cavab verdin. Hətta mən o qədər həyəcanlanırdım sənə yerinə. Dilim də topuq çalırdı burada arada bir. Həqiqətən də müəllimlərinin əməyi, zəhməti sənin üzərində deməli böyükdür və sən onların ümidlərini həqiqətən də doğrultdun. Ancaq özünü arxayın olma ilə, çünki hələ 3-cü tur qarşıdadır. Görək, Əsmər neçə suala cavab verə biləcək? Həmidə ötə biləcəkmi, yoxsa yox? Necəsən? Yaxşı. Həmişə belə sakitsən, Əsmər? Bəzən. Yaxşı, Əsmər, maraqların nəyədir? Əsasən, ingilis dilinin qrammatikasına aid əlavə, dərslərdən əlavə məşğul olmaq və boş vaxtlarım qalsa az da olsa musiqi qulaq asmaq.
Hansı növ musiqi janrını daha çox dinləyirsən? Həm Azərbaycan musiqisi, həm Türk musiqisi, pop janrında. Dərslərini necə öyrənirsən, Əsmər? Mənə çox maraqlıdır. Yaxşı. Musiqi sədalar altında? Xeyr, tam sakitlikdə. Tam sakitlikdə? Işığı zə söndürmürsə? Xeyr, işığı söndürsəm oxuya bilmərəm. Yaxşı ki, onu bilirsəm. Əsmər, dərslərini necə alırsan? 5. Hamısı 5-dir? Hazırsan oyna? Bəli. Bir dəqiqə vaxt getdi. Hansı nitqi səsinin özünün xüsusi sualı yoxdur? Sual əvəzliyin. Kimyada hansı elementdir? Gümüş. Düzdür. İngilis dilindən pronoun necə tərcümə olunur? Əvəzlik. Düzdür. 20-ci əsrdə zaman və məkan haqqında yeni baxış formalaşdıran nəzəriyyənin müəllifi kimdir? Pas. Albert Einstein. Aşıq Ələsgərin ustadı kim olub? Aşıqalı. Düzdür. Avstraliyada daima xar olmayan çaylar necə adlanır? Krik. Maddələrin bərk səhti udulması necə adlanır? Adsorpsiya. Vahid konstitusiya, qanun verici və icra edici hakimiyyət olan dövlətlərin inzibat ərazi quruluşu necə adlanır? Muxtar. Federativ. Unitar. Monqollar 1239-cu ildə haranı tutmaqla Azərbaycan torpaqlarının işğalını başa çatdıra düzdür. Xırdaca sifət hansı müqayisə dərəcəsindədir? Çoxaltma. Üzmə qovuğunun balıqlarda başlıca funksiyasına xidmət edir? Üzməyə. Eşitməyə. Marağa rəsədxanasını kim yaradıb? Nəsrəddin Hoca. Düzdür. Əsmər, təbrik edirəm səni. 12 sual verildi sənə və sən 5-ni düzgün cavab verdin. Yəni, bugünkü nəticəyə hələ ki baxanda pis deyilsən. Həmiddən sonra 2-ci yerdəsən. Sevinç hissi görmürəm səndə. Hələ nəticəni bilmək olmaz ona görə. Gecə növbəti iştirakçımıza. Növbəti iştirakçımız isə aydan tacı olan Aytacdır. Aytac, nə ilə maraqlanırsan? Mən adətən gördüyüm maraqlı nə varsa onu çəkməyə xoşlayıram. Sonra çəkib çıxardıb mənim albomum var, ona yerləşdirirəm. Müəllimlərlə aran necədir? Müəllimlərlə yoxşu. Başını sığallayırlar, yoxsa danlayırlar? Heç nə eləmirlər. Özümü necə aparıramsa ona uyğun hərəkət edirlər. Yaxşı, Aytac. Hazırsan oyna. Bəli. Aytac, bir dəqiqə vaxt getdim. Oxumağı xoşluyuram cümləsinin tamamlığı nə ilə ifadə olunub? Məstərlə. Düzdür. İnsan gözünü normal qəbul edə bildiyi elektromagnit şüaları necə adlanır? Pas. Görünən işıq. Şeyh Heydər 1487-ci ildə özünün ikinci yürüyüşünü hara etdi? Təbrizə. Şirvana. İngilis dilindən past days necə tərcümə edilir? Növbəti gün. Ötən günlər. Kimyada C hansı elementdir? Kalsium. Karbon. Neft ixrac edən Dövlətlər Birliyi Təşkilatı necə adlanır? OPEC. Düzdür. Feili bağlama cümlədə hansı üzv yerində işlənir? Tamamlıq. Zərflik. Qılça sümüyü skeletin hansı şöbəsinə aiddir? Pas. Çanaq qurşağı, Nizami Gəncəvinin ilk poeması hansıdır? Leyli və Məcnun. Sirlər xəzinəsi, maddənin qaz halına, maye halına keçmədən bərk hala keçmə prosesi necə adlanır? Kondensasiya. Desublimasiya. Yer kürəsinin ilk su sahəsi necə adlanır? Pangeya. Pantalaz. Dilçilik elminin hansı sahəsi sözün nədən törəməsini mənşəyini öyrənir? Etimologiya. Düzdür. Urartu dövləti hansı gölün ətrafında? Düzvan. Aydan taç olan Aytac. Bir dəqiqə ərzində sənə 10-cu sual verdim və sən yalnız üçünə düzgün cavab verə bildin. Kimyanı bilməməyin özünü göstərdi, bir üzə verdi. Amma bilirdim o sualı, karbon. Keçirəm növbəti iştirakçıya, növbəti iştirakçımız isə ilkindir. İlkin necəsən? Yaxşıyam, çox sağ ol. İlkin, maraqların nəyədir? Dərsdən əlavə əsasən futbolla maraqlanıram. Bir də vaxt qaldı, sosial şəbəkələrdə biraz vaxt dayıram. Hazırsan oyna ilkin. Hazıram. Neçə sonla cavab verəcəksən? Onu zaman göstərər. Zaman da gedir sakit sürətlə, axı ilkin. Yaxşı olacam. Tək ki, yaxşı olsun ilkin. Kimi özünə rəqib görürsən? Burada hamı rəqibdir mənə. Başlayaq oyna ilkin. Başlayaq. Ümidvaram ki, suallara da belə ləng asda cavablar verməzsən və zamanı da çox istifadə etməzsən. Yaxşı olar. İlkin. Bəli. Bir dəqiqə vaxt getdi. Sintaksisdə şəxs dedikdə nə nəzərdə tutulur? Əşya. Mübtəda Azərbaycanda 1524-1576-cı illər kimin hakimiyyət illərdir? Şah İsmail Xətai. Birinci təhmasib. Uzunluğuna görə dünyada ikinci çay hansıdır? Kongo. Amazon çayı Qazi Bürhanəddin hansı dildə yazıb? Türk dilində. Azərbaycan dilində, ingilis dilində independent necə tərcümə edilir?
Peki, pas. Müstəqil, zəncirvari nüvə reaksiyasının getməsi üçün tələb olunan ən kiçik radioaktiv kütləyə nə deyilir? Pas. Böhran kütləsi ən böyük meymun hansıdır? Çinqo. Qorilla, balaca sözü sifətin hansı dərəcəsindədir? Balaca kiçiltmə. Adi dərəcədə. Neçənci əsrdə Bağdat ədəbi mühiti poeziyamıza göstərdiyi təsiri ilə fərqlənir? 19-cu əsr. 16-cı əsrdə kağız istehsalında istifadə olunan əsas xammal hansıdır? Ağac. Düzdür. Dastan Əhməd Hərami hansı 100 illikdə yazılmış əsərdir? Dastan Əhməd. Pas. 13-cü yüzyıllıqda ən böyük ayı hansıdır? Pas. Arktika ağayısı. İlkin, bir dəqiqə ərzində sən 12 sual səsləndi və sən yalnız bunun birinə düzgün cavab verə bildin. Mənə çox maraqlıdır. Deyirsən, kimya, biologiya fənlərini, ümumiyyətlə fizika fənlərini o qədər da yaxşı oxumursan. Adicə heç tarixə, ingilis dilinə, Azərbaycan dilinə olan fənləri deyib sən cavab verə bilmədin. Heç kəsə aldatmırıq, biz özümüz özümüzü aldadırıq. 5 yazıldı, hən olsun, buradakı heç nə yoxdur. Yəni, müəllimlərdə günah yoxdur, əlbəttə ki, özümüzdədir. Çox sağ ol ilkin cavablarına görə, təşəkkür edirəm bugünkü oyumuzda iştirak elədiyinə görə. İstərdim ikinci turun nəticələrini açıqlayım. Həmid, təbrik edirəm bir daha səni, 8 bal artıq üçüncü turdasan. Və Əsmər, keçdin üçüncü tura, təbrik edirəm 5 bal artıq sən üçüncü turdasan. Fidan və Aytaç, sizin aranızda əlavə sual olacaq və ikinizdən yalnız bir nəfər üçüncü tura keçmə imkanı qazanacaq. Nicat, 2 balla qaldın ikinci turda. İlkin, sən isə 1 balla qaldın ikinci turda. Sizə deyirəm, gedin daha çox biliyinizi təkmilləşdirin. Sizə şirtmə qiymətləri yazan müəllimlərə deyin ki, yazmayın, şirtməyin, biraz onu arıqladın, sıxma boğmaya salın. Bəlkə nəsə eləyə bildik. Uğurlar hər birinizə. Aytaç və Fidan, sizin üçün əlavə sual belədir. Tətə Qorqud filminin senari müəllifi kimdir? Anar, Eldar Quliyev, Çingiz Abdullayev, yoxsa Mehdi Hüseyin? Vaxt gedir. Bitti. Hə, belə deyərlər, yaxşı yerdə axşamladıq. Hazırsız cavab eşitməyə? Əminsən Fidan cavabından? Bəs sən Aytac? Düzgün cavab variantı A variantıydı. Fidan, təbrik edirəm səni. Sən artıq üçüncü turdasan. Aytac, sənə isə deyirəm ki, Dədə Qorqud filminə bax və orada senari müəllifin kim olduğunu dəqiqləşdir. Həmçində Eldar Quliyevdən, həyat və yaradıcılığından 90 pis olmaz. Sənə uğurlar, get dərslərini daha yaxşı oxu, sonradan bizim verilişə yenidən qatıl. Fidan, sənlə isə üçüncü turda görüşərik. Hələlik. Beləliklə, üçüncü tura keçənlərin adlarını açıqlamaq istəyirəm. Həmid, Əsmər artıq üçüncü turdadılar. Fidan əlavə suala cavab verməklə üçüncü tura keçdi. Mən isə sizdən qısa bir araya ayrılıram. Reklamlardan sonra yenidən birgə olacaq. Bizimlə qalın. Səhval dəriyası verilişini izləyirsiniz və qeyd edim ki, biz artıq üçüncü tura start vermişik. İki tur geridə qaldı və siz artıq yarım finalın bir adımlığındasınız. Bundan əlavə isə qeyd etməliyəm ki, bizim oyunda iştirak edənlər atestat əldə etməklə yanaşı, həm də xaricdə ödənişsiz təhsil alma imkanı qazanacaqlar. Verilişimizin qalibinə 5 illik ödənişsiz təhsil paketi təqdim edən Yaqı Doğu Üniversiteti azərbaycanlı gənclərə 2 variantda ödəniş sistemi təqdim edir. 50% güzəşli təhsil haqqı illik 3000 avro, yemək və yataxana daxil deyildi. Təhsil haqqı bütöv kommunal xidmətləri daxil standart yataxana gündə 3 dəfə yeməklə illik 4500 avroluq paket. Baş sponsorumuz Beko'dan xanımlarımızı sevindirəcək təklif. Özünü təmizləmə texnologiyalı Beko sobaları 120 dəqiqə 500 dərəcədə qızaraq yağ ləkələrini toz halına salır. Həmçinin uşaq kilidi funksiyası bişirmə zamanı uşaqların qapını açmasını və proqramın dəyişdirilməsini qarşısına alaraq təhlükəsizliyi təmin edir. Beko Pirolitik sobalarını Saliton mağazalar şəbəkəsindən əldə edə bilərsiniz. Telefon 180. İntellekta tərkibindəki təbii komponentlər hesabına zehni və fiziki yorğunluq, diqqətsizlik, yaddaş zəifliyi və stres
elementlerini aradan kaldırır. Enerji ihtiyatı yaratmakla intellekt organizmin gümrah ve sağlam kalmasını təmin edir ve en esası intellektual kabiliyeti güclendirir. İntellekta Amerika istehsalı olan 100% təbii preparatdır. Mən sizin hər birinizi ürəkdən təbrik edirəm ki, siz 3-cü tura qədər gəlib çıxmışsınız. Ancaq arxayınlıq hissi sizə heç də qalib gəlməsin. İstərdim 3-cü turun qaydalarını sizin üçün açıqlayım. 3-cü turumuzda 4 kateqoriyamız olacaq və hər kateqoriyanın 3 sualı var və suallara konkret cavab verilməlidir. Əgər Fidan, sənə sual ünvanlanıbsa və sən suala cavab verirsənsə 2 bal qazanırsan, yox, əgər pas deyirsənsə, Əsmərə keçirsə həmin sual, Əsmər də əlbəttə ki düzgün cavab verəcəksə 3 bal qazanır, yox, əgər düzgün cavab verə bilməyəcəksənsə hesabından 1 bal silinir. Qaydalar yəqin ki, hər birinizə aydındır. Elə vaxt itirmədən istəyirəm ilk kateqoriyamızın adını açıqlayım. İlk kateqoriyamız isə ömrün ilk baharında adlanır. Və istərdim ki, həmişə ömrünüz bahar kimi təravətli olsun. Elə ilk sual Fidan sənin özünə səslənir. Sual isə belədir. Sonralar dünyada çox məşhurlaşan Emilio Palma 7 yanvar 1978-ci ildə bu qitədə dünyaya gəlmiş ilk şəxs kimi tarixə düşdü. Buyur, qitənin adı? Pasur. Bilmirsən. Əsmər? Şimali Amerika. Xeyr, cavabın səhvdir. Antarktida. Əminsən? Bəli. Qəbul edeyim. Bəli. Təbrik edirəm səni və sən düzgün cavab verdin. Bununla da hesabına 3 bal yazdırdın. Ömrün ilk baharında kateqoriyasından ikinci sual. Əsmər, sənin üçün səslənir. Sual isə belədir. Walt Disney'in 1932-ci ildə çəkdiyi Çiçəklər və Ağaçlar cizgi filmi Oscara layiq görülmüş ilk cizgi film olmaqla bərabər hansı xüsusiyyətinə görə tarixdə birinci olmuşdu? Buyur, Əsmər. Pas. Bilmədi. Cizgi filmlərinə baxmağı heç sevmirsən? Xeyr. Walt Disney'in filmlərinə baxmamısan? Ola bilər ki, baxmışam, amma sevmirəm. Buyur, Həmid. Variantım var, amma risk eləmək istəmirəm. Niyə risk etmirsən? Hələ vaxtı deyil. Yaxşı, buyur Fidan. Pas. Bilmədin. Deyirsən, risk etmək istəmirəm, cavabın qəbul olunub. Buyur, cavabını işte, bəlkə hansı variantın var idi? O iki variantım var da, sizden ya səsli olmasına görə, ya da ki, rəngli xüsusiyyətinə malik olmasına görə. Əgər rəngli desəydin, sən hesabını 3 bal yazdıracaqdın, Həmid. Düzgün cavab variantı ilk rəngli cizgi filmiydi. Baharında kateqoriyasından 3-cü sual həm sənin üçün gəlir. Sual isə belədir. Azərbaycan milləti ifadəsini ilk dəfə bu qəzet öz səhifələrində işlətmişdi. Bu hansı qəzetdir? Şükür qəzeti. Əminsən? Bəli. Qəbul edeyim? Bəli. Elirəm, ha? Bəli. Təbrik edirəm sənə, Həmid. Və sən bununla hesabına 2 bal yazdırdın. Elə vaxt itirmədən istərdim. Ömrün ilk baharında kateqoriyasından elə ilk nəticələrinizi açıqlayım. Nəticələr isə belədir. Məlumdur artıq. Həmid, 5 balın var, qızdar. Hər hənizin hələ 0 balınız var. Amma unutmayın ki, qarşıda 9 sual var və siz qabağa keçə bilərsiniz. Ümid sonuncu ölür, necə deyərlər. Keçək növbəti kateqoriyamıza. Növbəti kateqoriyamız isə Uca Dağlar Başında. Hey, hey. Uca Dağlar Başında kateqoriyasından ilk sual Fidan sənin üçün gəlir. Hazırsan sualı işitməyə? Bəli. Sual belədir. Adı sənin, dadı mənim. Aydınlığa doğru, mənziliniz mübarək, təzə gəlin, kölgələr pıçıldaşır piyeslərinin müəllifi məhz bu şəxsdir. Mirzə Fətəli Axundzadə. Xeyr, cavabın səhvdir. Buyur, Əsmər. Sən ədəbiyyatı oxumağı çox sevirsən. Və ipucu da verə bilərəm sizin üçün. Hər kateqoriyanın adı öz-özlüyündə suala cavabdır. Əsmər, cavabın? Pas. Buyur, Həmin. Pas. Bilmirsən. Əslində, uca dağlar başında səhvləmirəmsə təxəllüs kimi dağlı olmalıdır. Amma tam bilmirəm. Cavabın? Yoxdur. Yaxınlaşmışdın, Həmin. Yaxınlaşmışdın. Məntiqin çox yaxşı işləyir. Seyfəddin dağlıydı. Biraz da fikirləşdəydin, bəlkə də tapa bilərdin, amma eyb etməz.
Uca dağlar başında kateqoriyasından ikinci sual sənin üçün gəlir Əsmər. Sual belədir. Aktyor Şahmar Ələkbərovun kinoda ilk işi olan bu Sovet Hərbi Vətənpərvərlik filmində sərhədçilərin adi, gündəlik fəaliyyətlərindən danışılır. Dağlarda döyüş. Əminsən? Tam yox. Axır ki, bu oyunda döyüşə döyüşə, dağlardan keçə-keçə mən bu cavabı səndən aldım. Təbrik eləyirəm Əsmər səni. Sən bu cavabı verməklə, yəni dağlarda döyüş cavabını verməklə düzgün cavab variantı verdin və hesabına 2 bal yazdırdın. Uca dağlar başında kateqoriyasından 3-cü sual. Həmid, sənin üçün gəlir sualsa belədir. Daha çox coğrafiyadan bizə məlum olan orogeniz termini bu prosesin elmi adıdır. Dağım elə gəlmə. Qəbul eləyim. Bəli. Mən sənin cavabını qəbul eləyirəm. Düzgün cavab variantı tapdın. Təbrik edirəm və bununla hesabına 2 bal yazdırdın. Beləliklə, uca dağlar başında kateqoriyasından nəticələrinizə gəlincə, Həmid 7 balın, Əsmər 2 balın, Hüdan 0 balın var. Vaxt itirmədən keçək növbəti kateqoriyamızı, növbəti kateqoriyamız isə ştatlardır. Hazırsın sualları işitməyə. Bəli. İlk sual sənə gəlir. Dünyanın ən isti və quru yeri olan Ölüm Dərəsi Amerika Birləşmiş Ştatlarının məhz bu ştatında yerləşir. Vaşinqton. Deyir, Fidan. Cavabın səhv, Əsmər. Pas. Bilmirsən. Bilirəm, risk eləmək istəmirəm. Saf ola bilər. Yaxşı, buyur Həmid. Kaliforniya. Əminsən. Təxmini, yəni, o ərazidə uyğun gəlir. Yaxşı, qəbul edirəm cavabını. Düzgün cavab variantı. Kaliforniya idi. Təbrik eləyirəm və 3 bal hesabına yazdırdın. Ştatlar kateqoriyasından növbəti sual ilə Əsmər sənin üçün gələcək. Yəqin ki, bu dəfə risk edəcəksən. Sual belədir. Bu televiziya tamaşasında hadisələr bir gün ərzində sirkin direktoru Muxtar müəllimin kabinetində baş verir. Yarım ştat. Qəbul edirəm cavabını və təbrik eləyirəm səni. Sən düzgün cavab variantı verdin. Bununla da hesabına 2 bal yazdırdın. Senin zurnan senin yüzüne girsin. Bakın. Yüzüm usta. Karagöz hele durmasın. Sözcüz. Şair kaleminden, armat erinden ayrılır. Sırma ahmağa mağaza verirsen. Hadi hadi bura bu. Nasıl maçı? Tomka maçı. Madeira yo. Çesler. Akak. Aaa! Yaksın başına düştü. Kim zurna dedi? Başa düştüş, çeydür. Böyle bir kısarı ne şiş yanır ne de kebap. Canik, manik hoşuna geldi. Senin... Ştatlar kateqoriyasından 3-cü sual, Həmid sənin üçün gəlir sual səbələdir. İndi Avstraliya ştatı olan bu adanı Abel Tasman 1642-ci ildə Van Dimen torpaq adlandırsa da, 1855-ci ildə adı dəyişdirilərək məhz belə adlandırıldı. Tasmaniyadası. Əminsən? Abel Tasmandan bağlı ola bilər, Tasmaniyadasa. Qəbul edirəm. Bəli. Qəbul elədim. Və sənin hesabından, Həmid, bir bal çıxılmır. Əksinə, 2 bal əlavə olunur. Təbrik eləyirəm səni, düzgün cavab variantı idi. Ştatlar kateqoriyasından nəticələrinizə gəlincə isə... Həmid, 12 balım var, Əsmər, 4 balım var və çalışaraq, əzmlə işləyərək istəyir ki, Həmidə çatsın. Finansa heç yerindən tərpənmək istəmir, elə sıfırda da qalır. Növbəti kateqoriyamız isə qalxın, məhkəmə gəlir kateqoriyasıdır. Məhkəmədə olmuşsunuz heç? Xeyr. Heç arzu eləmirəm də olasınız. Qalxın, məhkəmə gəlir kateqoriyasından ilk sual finansa ən üçün səslənir, sual isə belədir. Hansı məhkəmədə 26 yaşlı Ələsgər Məmmədov 1945-1946-cı illərdə yeganə Azərbaycanlı olaraq Alman dili tərcüməçisi kimi iştirak etmişdi? Cavab variantın? Pas. Əsmər? Pas. Həmid, buyur. Variant yoxdur. Cavab variantı isə belə idi. Nürnberg Beynəlxalq Hərbi Tribunalı. Qalxın məhkəmə gəlir kateqoriyasından ikinci sual. Əsmər, sənin üçün səslənəcək sual isə belədir. Beynəlxalq Ədalət Məhkəməsi bu təşkilatın Ali Məhkəmə orqanı hesab edilir. Cavabın Əsmər? Pas. Həmid, buyur. Təxmin eləyirəm. BMT. Qəbul eləyim? Bəli. Qəbul eləyirəm cavabını. Və sən, Həmid?
Düzgün cevap verdin. Təbrik edirəm səni və hesabına 3 bal yazdırdın. Qalxın məhkəmə gəlir. Kateqoriyasından 3-cü, yəni sonuncu sual Həmid sənin üçün səslənir. Sualsa belədir. Mike Tyson özünün məhkəmə proseslərinin birindən çıxarkən jurnalistin məhkəməniz necə keçdi sualına hansı məşhur cavabını vermişdi? Ama yəqin ki, nokautla bağlı nəsə olacaq, amma qəbul eləməyim. Hansı cavabını qəbul eləyim? Cavabım yoxdur, hesab edin. Bəlkə fikirləşəsən? Bir zərbə ilə nokaut. Sonuncu cavabındır. Qəbul eləyim mən. Eləyim? Bəli. Bəlkə pas deyəsən? Qəbul eləyim. Qəbul elədim cavabını. Amma hər də məsləhətə də qulaq atmağın yerinə düşər. Cavabın səhv idi, Həmid. Buyur, Fidan, cavab variantın. Pas. Bilmirsən. Hey. Əsmər. Pas. Düzgün cavab variantı isə bilirsiniz ki, qaliblər mühakimə edilmir idi və beləliklə qalxın məhkəmə gəlir kateqoriyasından. Nəticələrinizə gəlincə isə Fidan, təəssüflə deməliyəm ki, 0 bal, Əsmər 4 bal. Həmid, mən sənə ürəkdən təbrik edirəm və verilişimiz adından, sponsorumuz adından kiçik bir hədiyəmiz var sənə. İntellekt ilə həmişə intellektual və mükəmməl yaddaşa sahib olmanı arzulayırıq və istəyirəm sən bu kürsüyə yaxınlaşasan. Əsmər, yaman paxıl qızsan, asə. Təbrik edirəm, Həmid, bir daha. Sənə beyin açıqlığı arzulayıram. Bundan artıq oxuyasan və bundan artıq yüksək zirvələrdən səsin gəlsin. Buyur. Mən sizə tamaşaçılarımdan nə az nə çox düz bir həftəliyinə sağollaşıram. Siz ətraflı məlumatı 3w.nsv.w saytından Ağıl Dəryası bölməsindən əldə edə bilərsiniz. Bundan əlavə Facebook sosial şəbəkəsindən, Ağıl Dəryası səhifəsindən də qatılaraq orada bizim söhbətlərə qoşula bilərsiniz, mövzuları müzakirə edə bilərsiniz. Allah amanda. Hələlik.